Ukrayna'nın bir neçə media qurumu kriminal aləmdə Oleq Bakinski kimi tanınan Oleq Krapivin haqda sensasiya sayıla biləcək material dərc edib. Axaras xəbər verir ki, ən maraqlı məqam bu materialların Oleq Bakinskinin saxlanılmasını əks etdirən foto ilə dərc edir. Belə ki, yalnız kriminal avtoritetlər bu cür yaxalanır. Oleq Bakinski haqda Ukrayna mediasının eyni vaxtda bu cür materiallar tirajlaması olduqca düşündürücüdür. O kimdir? Azərbaycan diasporu ilə Oleq Bakinskini nə bağlayır və niyə o vurulur? Əvvəlcə Oleq Bakinski haqda. Oleq Krapivin 1960-cı il sentyabrın 29-unda Şamaxı rayonunun Şəhriyar qəsəbəsində anadan olub. 1966-cı ildə ailəsi ilə birlikdə Bakıya köçüb. Bakıxanov qəsəbəsindəki idman təmayüllü internat məktəbində oxuyub. Sərbəst güləş üzrə 14 qat Azərbaycan çempionudur. 2007-ci ildə o, Türkiyənin İstanbul şəhərində veteranlar arasında keçirilən yarışda sərbəst güləş üzrə dünya çempionu adını qazanıb. 1989-cu ildən Kiyev şəhərində yaşayır. 4 övlad var. Krapivin zəngin adamdır. Kiyevdə çox sayılı ticaret mərkəzləri, mülki mövcuddur. Forbes'in məlumatına görə, Ukraynanın 100 ən varlı adamı siyasında 84 milyon dollar varidatla 98-ci yerdədir. Oleq Bakinski və Azərbaycan diasporu. Oleq Bakinski haqda olduqca ziddiyyətli məlumatlar var. Kriminal avtoritet qanuni oğru kimi ada hallanır. Sifarişli qətillərdə ada çəkilir və s. Buna baxmayaraq, müsbət ictimai fəaliyyəti haqda bir çox faktlar var. Onun bir neçə ildə Ukraynadakı Azərbaycan diasporuna ciddi dəstək verdiyi bildirilir. O, diaspor fəaliyyətinə necə başlayıb, nə vaxtdan Azərbaycanın maraqlarının müdafiəsi ilə məşğuldur. Bu barədə dəqiq məlumat yoxdur. Ancaq onun diasporumuza dəstəyi mübahisə predmeti olmayıb. O, ayrı məsələ ki, bundan hansısa məqsədlər üçün istifadə edib ya yox. Krapivin Azərbaycan mediasında son bir ildə xüsusilə 2020-ci ilin ikinci yarısından sonra bir neçə dəfə gündəmə gəlib. Yerli medianın kriminal avtoritet olması barədə sualına isə bir mənalı cavab verməyib. Mən öz avtoritetimdən Ukraynada yaşayan azərbaycanlıların müdafiəsi naminə istifadə etmişəm və edəcəm də. Bu, mənim bir azərbaycanlı, Şamaxlı kimi borcumdur. Bu cavab hansı mənada yozulmalıdır? Niyə məhz onun adı kriminal hadisələrdə hallanır? Və niyə Oleq Krapivin kimi yox, məhz Oleq Bakinski kimi məşhurdur? Mənsub olduğu şəhərin adıyla adlanmaq kriminal aləmdə az qala standart qaydadır. Beləliklə, Oleq Bakinski haqda Ukrayna mediasının yaydığı məqaləni qısa ixtisarla təqdim edirik. 26 iyun 2022-ci ildə rəsmi Kiyev Oleq Krapivinə Ukraynada yaşamağı qadağan edir. Yaşayış iznini ləğv edir həmçinin. Onun hər hansı formada Ukrayna ərazisinə girişinə qadağa qoyur. Bunun səbəbləri kifayət qədər ağır idi. İşğalçılarla əməkdaşlıq və şəriklilik şübhəsi, Kadirovun Ukraynadakı quldur dəstələri ilə əlaqə və Zaporojye vilayətində humanitar yüklərin bir hissəsinin onlara ötürülməsi ehtimalı. Qəsb və quldurluq. Kriminal dairələrdə Oleq Krapivin Oleq Bakinski kimi tanınır. O, 90-cı illərdə Kiyevdə fəaliyyət göstərən Avdışa və Juravli mütəşəkkil cinayətkar qruplaşmaları ilə bağlıdır. Krapivin mütəmadi olaraq 90-cı illərin ruhunda qalmaqallara çıxır. Məsələn, 2019-cu ildə o, tanınmış hüquq müdafiəçisi Eduard Bağırovu kafedə görüşə dəvət edir. Oleq Bakinski və onun bir neçə tərəfdarı hüquq müdafiəçisini döyürlər. Pasportunu alırlar və bir neçə saat saxlayırlar. Həmçinin onu, arvadını və övladlarını öldürməklə hədələyirlər. 2022-ci ilin əvvəllərində Oleq Bakinski Kiyevdə Lexus LX 570 markalı avtomobilə atəş açır. Sükan arxasında olan 55 yaşlı sahibkar atəş səsini eşidir. Maşından düşəndə görür ki, qabaq təkər deşilib, şüşə sınıb, qabaq qapını isə güllə deşib. Bununla Oleq Bakinski ona xəbərdarlıq edərək pul tələb etmişdi. Yayda 2022-ci il nəzərdə tutulur. Həbs olunacağını gözləmədən Oleq Bakinski Ukraynanı tələsik tərk edir. Amma günəşli Bakıda otura bilmirdi. Qışa doğru nəsə dəyişdi. Və ya kimsə rusların əlaltısına
zəmanət verdi və o dərhal yaşayış hüququnun təmin edilməsi üçün məhkəməyə müraciət etdi. Nə üçün o təcili olaraq Ukraynaya getmək istəyirdi? Cavab aydındır. Ukraynada 10 illərdir qurulan cinayətkar şəbəkə nəzarətsiz qalıb. Oleq Bakinskinin çox əməlləri var. Qəsb, adam uğurluğu, sifarişli qətil, Yanukovicin rejiminə qulluq və onun şəriki olmaq. Xüsusən də Kuliyev qardaşlarının son illərə qədər bütün içrikli əməlləri inanılmaz pullar gətirib. Bakinski bütün bunları güya ictimai fəaliyyətlə və Ukraynadakı Azərbaycan diasporuna kömək etmək niyyəti ilə ört basdır edir. Nüfuzunu itirməmək və kriminal təcrübəsini bərpa etmək ola bilsin ki, həm də Rusiyalı kuratorlarından əlavə tapşırıq səbəbindən Oleq Bakinski qayıtmaq məsələsini həll etmək istəyir. Geri qayıtmaqla əvvəlki kimi soyğunçuluqla məşğul olacağına inanır. Beləliklə, 2 dekabr 2022-ci il tarixində Kiyev İnzibati Məhkəməsi Oleq Bakinskinin adından Ukrayna Miqrasiya Xidmətinin Ukraynaya mühacirətə icazəsinin ləğvi ilə bağlı qərarının etibarsız sayılması ilə bağlı iddianı baxılmaq üçün qəbul edib. Qəribəsi odur ki, Ukrayna hüquq mühafizə orqanlarında Bakinskinin cinayətkar fəaliyyətini ört basdır edənlər olub. Görəsən, bu dəfə həmin xilaskar Krapivinə xidmət göstərə və onun Ukraynaya qayıdışına nail ola biləcəkmi? Zaman o zaman deyil artıq. Odessa'da deyildiyi kimi, müharibəyə qədər ki və müharibədən sonraki Ukrayna arasında böyük fərq var. Milyonlarla Ukraynalı düşməni məhv etmək və dövlətdə qanuni oğruların təsiri və yeni ədalətli nizam-intizam yaratmaq arzusu ilə vətənlərini müdafiə etmək üçün ayağa qalxıb. Sistem saat kimi işləyir. Hərbi, mülki, dini sferalarda və ictimai siyasətdə kollaborantlara və düşmənlərə təsirli şəkildə zərbələr endirir. Əminik ki, məhkəmə sistemi iflasa uğramayacaq və deportasiya ilə bağlı iyul qərarı qüvvədə qalacaq. Əks halda cinayətkarlar üçün bir neçə presedent yaranacaq. Müharibə Ukrayna xalqı üçün böyük kədərdir. Eyni zamanda müxtəlif növ parazitlərin təsirindən xilas olmaq üçün bir fürsətdir. Kriminal avtoritetlər, oğru məmurlar, korrupsioner media, pseudofeallar və s. Biz Ukraynanı yalnız dövlətin və fəal ictimaiyyətin birgə səyləri ilə təmizləyə bilərik. Məqalənin sonunda isə Ukrayna mediası prosesi sona qədər izləyəcəyini vəd edir.